Salam əziz dostlar. Belə bir sualımız var. Sualda nə verib bizə? Sualda fx funksiyası verib və fx funksiyasının törəməsinin qrafikini verib və funksiyanın azalma aralıqlarını bizdən istəyir. Bu məsələni həll etmək üçün nə etmək lazımdır? Sən bilirsənmi nə etmək lazımdır? Bilirsənsə onda özün yaz, sonra rəydə bildir ki, müəllim mən özüm tapdım və belə tapdım. Mən də sənin fikrinə fikir bildirəcəm. Yaxşı. İndi gəl mən fikrimi bildirim bu sual haqqında. Biz törəmə haqqında bilirik ki, istənilən funksiyanın törəməsinin sıfırdan kiçik olduğu yerdə o funksiya nə edir? Azalır. Təkrar deyirəm. Əgər funksiyanın artma-azalma aralığını tapmaq istəyirsənsə, onda həmin funksiyanın törəməsinin sıfırdan kiçik olduğu aranı axtarmalısan. Əgər azalma aralığını axtarırsansa, yox, artma aralığını axtarırsansa, onda funksiyanın törəməsinin sıfırdan böyük bərabər olduğu aralıqları götürəcəksən. Hal-hazırda bizdən funksiyanın azalma aralığını istədiyi üçün, onda biz funksiyanın törəməsinin, yəni f'(x)-ın sıfırdan kiçik bərabər olduğu hissələri götürməliyik. Zaten bizə verilən qrafikdə funksiyanın törəməsinin qrafiki olduğu üçün biz artma-azalma söhbətinə aldanmırıq. Əgər funksiyanın özünün qrafiki verilsəydi bizə, onda funksiyanın soldan sağa doğru getdikcə üzü aşağı düşdüyü hissələr bəli azalma aralığı olardı. Məsələn, ilk baxışdan əgər bunun funksiyanın özünün qrafiki olsaydı, onda -7-dən -2-yə qədər funksiya azalır deyərdim. Sonra 3-dən, müsbət 3-dən müsbət 10-a qədər funksiya azalır deyə bilərdim, çünki üz aşağı gedir. Amma hal-hazırda bizə verilən qrafik funksiyanın törəməsinin qrafiki olduğu üçün biz nə edəcəyik? Törəmənin sıfırdan kiçik olduğu yerləri götürəcəyik. Və mən də baxan kimi görürəm ki, törəmənin qrafikinin sıfırdan kiçik olduğu hissə haradır? X oxunun altında olan hissə. X oxunun altında olan hissə hardan hara qədərdir uşaqlar? -5-dən 0-a qədər, bu koordinat başlanğıcıdır. -5-dən 0-a qədər, baxın qapalı, -5-dən qapalı 0-a qədər funksiya azalır. Bir də əlavə olaraq birləşmə 8-dən 10-a qədər. Hardan hara qədər uşaqlar? 8-dən 10-a qədər 10 da daxil olmaqla bizim funksiyamız bu aralıqlarda nə edir? Azalır. Blokda qarşına çıxa bilər. Burada plus işarəsi var, onda qarşısı. Sağ olun.